Hamınızı da satacağım. Hamınızı devresiniz de ben. Ay baba. Ay baba. Ay baba. Bay gördümün ışığı gelip kadın alır. Geldim ben kadın. Bu senin kadın alır. Senin yaraşın iyiyim. Şimdi şükür balam. He. Meşrefte de kızlar hamısı mahalledir ay baba. Tandı balam tandı. Ne akşamıştın kadın alın bura. Ne akşam. Niye bilecek ben? Gibi kısmet söyleyeyim kadın alın. Ha gel oturuyorum burada. Babam ne akşamdan diye alıp durduramdır. Otur ay baba. Oy kadın alın. Ha Allah senin canına sağlık. Ay baba. Sen tarihi yaxşı bilsen. Ben de. Babam cavanlıkta geçer tarih okuyayım. Bir geçer talebelerin adı var. Ay baba. Müəllim bana tarihten suallar verir. İsteyirəm bana köməkli eləsin onun cavablarını. He bir qadın al, bir. Tarixi mənə yaxşı bilən var, bir gəlsin. Baba, Şah İsmail Xatayi neçənci ildə anadan olub? Hə, deməli, bilmirəm. Hə, bəs Türkmənçay müqaviləsi neçənci ildə bağlanıb? Bilmirəm. Ay baba, Nizami Gəncəvi neçə əsər olub? Deməli, bilmirəm. Ay baba, bir də Nizami Gəncəvi haralıdır? Bir şey də var. Nə yalan deyim, bilmirəm abala. Ay baba, bir dənə də sual vermiş deyim müəllim. Gəncənin ilk adı nə olur? He, o bilmək nə var ki? Amma bilmirəm, yandından çıxır. Bəs bu Cavad xan neçənci ildə rəhmətə gedir? Bilmirəm. Ay baba, baba, suallarımla yormadım səni. Hə, yox qadın qalın, yox. Sən soruş ki, öyrənəsən. Babandan da öyrənməyəsən, kimdən öyrənəsən? Babandan öyrənməlisən, nana babandan. Hacı mən sizin yanınıza gedirdim məktəb, o da dedi incənə çıxıblar. Hə, dərs qutarıq, evə gedirəm, nə lazım idi? Ay müəllim, Əlövsətin atasıyam. Uşaq dedi ki, Fazil müəllim sizi çağırdırır məktəbə. Hə, Əlövsətin atası, hə, hə, hə. Ay müəllim, sən qadan alın, mənim oğlum nə iş görür ki, məktəbə çağırdırırsınız mənim. Sizin oğlunuzdan çox şikayətçiyəm, dərslərini oxumur. Aha. Üstəlik, tez-tez də dəcəllik eləyir. Aha, demək dəcəllik də edirmiş. Ən əsası da, tez-tez öz sinif yoldaşlarını döyür. Hətta öz sinif yoldaşlarını döyür, aha. Biz bu məsələyə bir yol tapa bilmədik. Düşündük ki, nə eləsə öz valideyni, öz atası bir yol tapa bilər. Bəli, mən bilirəm ona nə edəcəm. Nə edəsiz? Oğlumun cib xərcliyini 2 qat artıracam. Çünki mən dediklərimi birə-bir eləyibdir. Başa düşmədim, siz oğlunuza məktəbdə bunları eləməyini deyibsiz. Siz necə bir valideynsiz? Bax, gözəl müəllim, mən uşaqkən dayanmadan, yorulmadan, eşşək kimi oxudum evdən məktəbə, məktəbdən evə. Nə dəcəllik elədim, nə adam döydüm. Nə, şuluqluq elədim. Oxudum, diplom aldım. Amma indi taksi işləyirəm. Günü 3 manata, 5 manata. Amma mən oğlumu belə böyütməyəcəm. Çünki mən məsuliyyətli bir valideynəm. Nə? Hə, bir də yaxşı yadıma düşdü. Oğluma demişdim, cibinizə bir şey töksün. Görün, tökdü mü cibinizə? Halal olsun oğluma. Bax, dediyimi birə-bir eləyibdir. Geç gör, başqa uşaqlar ataların sözlərini eşidirlər. Halal olsun, mən fəxr edirəm oğlumdan. Sən onu hamınızı satacam, bir-bir satacam. Yığırsın qısqıda. Ya cavanlı, xan cavanlı. Cavanlı. Ay baba, ay baba. Salam ay baba. Uy qadan qanım, ay gözümün ışığı mənim. Ay baba, sən qadan alın. Say işim çivi, bana bir 5 manat pul lazımdır. Uy qadan qanım, hə 5 manat nədir? Araba tüküyorum. Hala, 20 manat. Get xaçda. Sağ ol ay baba, qadan alın. Ay baba, bir sual verin da sağ ola. Hədi qadağan, de. Ay baba, səndən 5 manat istəyəndə 20 versən, 20 istəyəndə 50 versən, 50 istəyəndə 200 manat versən. Sən bu boyda pullar hardan alsan belə? Çobağıma qəbir deyəcəm deyəcəm. Deməli belə, 1945-ci illər idi o vaxt müharibə vaxtları. Bir dənə rus əsgəri qaçıb gəlmişdi bizim kəndə.
O gələn rus əskəri də çinində bir meşoy qızıl qəhvik gətirmişdi. Dedi, ay baba, məni gizlət, hər gün sənə bir qızıl verəcəm. Ay baba, bəy 45-ci ildə öl axı, indi 2023-cü ildir. Gör neçə il keçib üstündən. Billah, ne kadar alım? Prostu, ben buna dememişim ki, hala müharibə qutarıbdır. Dedim, o meşodaki pul qutarsın, sonra. Sən ged arağını, sən nə bilsən, nə maşını nətəb canlıq? Bir anam, mən nə olubdur o maşına? Sən anla, çıx ged, qoy işimizi görək. Sən deyirəm, mən köhnə maşın ustası olmuşam. Mən bilirəm o maşına nə olub. Mən nə paza düşmək... Dayan, dana, qoy bir baxsın, bəlkə başı çıxıyordu deyə maşını satıb. Gəl, baxıyorum. Gəl, görüm, gəl. Ne olub ki? Heç nə, maşın xarab olub, xarab. Qadanam, bu gördüyünüz bizim paraşütdən tullanma təlim mərkəzidir. O gördüyün də o belindəki də paraşütdür. Bak, birazdan sənin təyyarə var, o gördüyün təyyarə. Sən qaldıracaq göyə. Göydən səni tullayacaq. Mən də yerdən aşağı sağa belə baxacam. Yenə deyirəm, yerdən göyə sağa baxacam. Hər şeyi qiymətləndirəcəm. Paraşütü işlətmək qaydalarında sağa başa salın. Deməli, göydən tullandın, ona kimi ürəyində saysan. Ona kimi saydın, tamam oldu. Gördüyün, burada ip var. Bunu belə çəkirsən, paraşüt açılacaq. Amma yaddan çıxartma. Ona kimi ürəyində saysan. On olan kimi çəkərsən. Yaxşı mı? Tulla. Ay, sağ ol. Ona kimi say. Say. Ay, say. Ay, aç paraşütü. Ay, açma, açma. Ay, çək, çək. Doqquz. Ay, fəldəymiş, hə? Amerikadan hava gəlsən? Elə dünən axşam gəldim. Laf yaxşı, xoş gəlirsən. Nətərdə orada, işlər yüzlər nətərdir? Yaxşıdır, qaqa, şükür Allah, hər şey qaydasındadır. Allah sənin canını sağ eləsin. Demişdim, iki günə Amerikaya gedirəm, amma ingilis dilini bilmirəm. Yadımdadır, mən də sənə dedim ki, ingilisə bilməyə ehtiyac yoxdur. Hər cümlənin sonuna ding, mink, link qoy, ingilisə olacaq. Yadımdadır, demişdim. Vopşum, Amerikaya çatdım, mən uzaq yol gəlmişəm. Sudan yanım, neçə saat yollarda. Oturdum ilə kafeyə, gördüm ilə ofisant gəldi. Ofisantda dedim ki, zəhmət olması link, mənə bir çanlik link, çay gətirdi link. Sonra? Beş ofisant çay gətirdi, qoydu. Axıda ofisantda dedim ki, ofisant link. Gördün link, mən sənə necə ingilisində danışdım link. Ofisant nə dedi? Ofisant da dedi ki, mən Azərbaycanda olmasaydım, amma bax, de, çay içəcəkdim link. Beş ofisant görsəm. Bu nəyə görə? Yox, bundan soruşacaq, o nəyə ilə gəzir? Salam, ay qardaş. Salam, ey. Qadanam, olaysa bir sual verim. Buyur, ey. Qaqa, xətrinə dəyməsin, bir söz deyəcəm. Sə
sən başın işləyir. Ona danışıq da deyəsən, işləyir, nə işləmir ki? Və yaxşı, sən dəlixanadan zaten qaçmışsan. Yox. Asan qadan al, bayaqdan al, arxından gəlirəm. Və sən niyə belə gəlsən? Kösək görüm, sən şoxlardan parkdan gəlirəm, şoxları gəzdirməkdən gəlirəm. Mənlə məzələnsən sən, burada şox var. Kösək görüm, sən şoxları. Ooo, şoxlar parkda qalır. İyi, mən lağıracağım, Allah'ım. Bizim ana nə qədər var gec çatmalıdır. Bilsəydi maşınla gedərdik. Belə yaxşı gəzirik də nə. Bəlkə bəlkə oyun oynayaq gedə gedə. Yatır oğlum. Mən sənin belinə minəcəm, sənin belində mahnı oxuyacağam. Sən də məni aparacaqsan. Mahnı qutaranda belindən düşəcəm. Sonra sən mənim belimə minəsən. Mən səni aparacağam, sən mahnı oxuyasan, oxuyasan mahnı qutaranda düşərsən. Yaxşı? Heçdir, yaxşı, mən razı. Onda birinci mən minəm. Yaxşı. Pəncərədən baş gəlir, ay bəri bax. Umar gözdən yaş gəlir. Ay bəri bax, bəri bax. Belim qırıldı, sən neçə kilo olsan ha? İndi mən növbəmdir. Elə bir maraqsız oyundu elə, bəlkə oynamayaq. Yox, indi oynamayaqsın, qəşəy oyundu, gəl, gəl ölməyə mən. Yaram anama, yaram anama. Qutarmadı mahnın? Ha, yox, hələ, mahnının yarısına çatmışıq. Hələ, qabaqda. Deda, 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 deda. Ay, ay, deda, ay, ay, ay. Baba. Yiyicə həni ol, bu da. Hələ, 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 hələ